Salam dəyərli izləyicilər, hər birinizin hər vaxtınız xeyir olsun. Gəncə Mal Bazarı. 3-cü, 6-cı Xaduna günləri işləyir. Bura gördüyümüz hal-hazırda toyuq bazarıdır. Sabahları toyuq bazarı, quş bazarı işləyir. 6-cı bazar günlərdə mal bazarı işləyir. Sabah həmçinin həm mal da olacaqdır, qoyun da olacaqdır, toyuq cücü də olacaqdır. Həmçinin göyərçin də olacaqdır. Gördüyünüz kimi hazırdır. Yeni il qabağı hədiyyədir. Bazar rəhbərliyi açıldı. Xaduna günü qoyunla inək bazar işləyibdir. Sabahlarda Allahın köməkliyi ilə mal bazarının açılışıdır. Qoyundur, quşdur, itdir. Belə deyim də. Toyuq cücədir, göyərçindir. Hər birinin açılışıdır sabahları. Hələ ki toyuq cücə bazarına, quş bazarına 3-cü günə salıblar. Hələ dəqiq bilinmir, hansı günlər fəaliyyəti olacaqdır. Yəqin ki, çox güman ki, gənə həmənki kimi bir vaxt müddət keçəndən sonra həmənki kimi gənə bazar günü olacaqdır. Amma belə həftənin 3 günüdür. 3-cü, 6-cı bazar günləri. Qarşıdan gələn yeni bayram münasibətilə hər birinizə təbrik edirəm. Sizlərdən də xahişimiz olsun ki, videolarımızı bəyənəsiniz ki, daha çox insan qabağına çıxsın və hər birinin məlumatı olsun. Bugünlük bu qədər dəyərli izləyicilərimiz. Sabah inşallah çəkilişlərimizlə görüşərik.